Mən xahiş edirəm onu dinləyək. Sevil xanım, buyurun, efirdəsiniz. Bəli, mən oğlumla gəlib bildirmək istəyirəm. 2002-ci ilin ayın içində oktyabr ayında Binəqədi rayonundan hərbi hissədən əsgəriyə gedik 006 Birmaqan rayonuna. Həmin orada vəhşicəsinə qətlə yetirilibdir. Başqa, güyə ki, kəskin ürək damar çatışmamazlığı ilə əlimdə faktlar var, şəkillər var, çəkiliş aparılıb AKV-dən. Yəni, kəskin ürək damar çatışmamazlığı ilə dişlər sınmır, almalıq yanağı sınmır, burun nahiyyəsi sınmır, qaşın çatıqları, boyun kökünün beşiği yırtılmış, başının ortası kəsilib, sonra tikilmiş, sinəsində döyülmə yerləri, yəni məndə şəkilləri var, kaçıqlara çəkilib. Yəni bunu sübuta yetirməkdən ötürü 5 il məhkəmələrdə qaldı, bağladılar, açdıq, ekshumasiya olundu, onu da bağladılar. Yəni kimisə tutdular, güyə ki, sançasının medbratı olub, həmən o da şikayət elədi tutulandan sonra, ürək tutuldu, amma fakt tutulmadı. Yəni, buradan tutub, onun tərəfdən kimlərinsə cinayətini, onu hamı bilir. Boynuna alandan sonra o bir qapıda yola saldılar. Həmən o tutulan momentdə də bizə, mənə xahiş elədi ki, mən onu əfsiliyim də, yəni günahlarını bağışlayım, əfsiliyim. Ərzə yazdı, kağız yazdı ki, güya ki, nətər olub, onu mənə yazdı. Həmən o yazdığı ərzədə, yəni məktubda məndədir. Həmən onlar cinayət işinə cəlb olunmayıb, heç biri cəlb olunmayıb. Amma ziyan mənə deyib. Bu indiyə kimi də 17 ildir, hələ bu işin üstünü dəqiq açılmayıb. Dəqiq açılmayıb. Bunu bütün prezident aparatı da bilir, İlham Əliyev də bilir, Mehriban Xan da bilir, Daxili İşlər Nazirliyi də bilir, Zakir Qaralov da bilir. Bütün məhkəmədə Zakir Qaralovun əli ilə Kamal Qılıncı özü göndərir. Gör məhkəmə necə yola gedir, oradan mənə xəbər gətir. Həmən manetə gedir Kamal Qılınc, o söhbəti necə var. Kamal Qılınc, Kamal Qılınc kimdir? O, Zakir Qaralovun nümayəndələrindən biri. Hə, Kamal Qılıncov olar. Kamal Qılıncov. Kamal Qılıncov da. Yəni, o da vəzifəli bir şəxsdir. Onun nümayəndi kimi göndərdi ki, o da ona düzgün məlumat getirdi. O düzgün məlumatını gətirdi. Mənə də dedi ki, hərbi prokurorluqdan sizə nə görür, bu təklif edib götürərdi. Necə, necə, üzr istəyirəm, Sevil xanım, üzr istəyirəm. Necə, necə, yani, hərbi prokurorluqdan? Mənə hərbi prokurorluqdan İlham prokuror əvəzi var idi. Həmən o 30 min pul təklif elədi, qan pulu. Mən götürmədim. Dedi, çünki bura gələnlər valideynlərə biz qan pulu veririk. Yəni, iş açılmır, bir şey eləmir. Mən dedim, mənə qan pulu lazımdır. Mənim oğlumun cinayət işini açım, mənə o lazım deyil. Mən uşaq deyilməmişəm ki, qanının pulu ilə körəyiyib. Yəni, həmən Zakir Qaralovu mən danışanda qayıtı götürərdin, 29 mini xəricləyərdin, 1000 manatı sənətlərə çox pul xəricləmişsən. Mən hələ telegramlar var əlimdə, çünki mən Ermənistana göndərmişəm onu ki, yəni Azərbaycanda bizim qanuna baxılmır. Bir dəqiqə, yəni, bir dəqiqə üzr istəyirəm, Sevil xan, əsən vətənlərim, diqqətli olun, Sevil ananın bu günlərim bizə danışdıqları o qədər dəhşətli faqlardır ki, hətta baxın ha, 2003-cü ildən gedir söhbət, 2002-ci ildən gedir, Beyləqan Korpusundan gedir söhbət, hərbi prokurorluq, yenə hərbi prokurorluq, yenə pulla əl alma və yenə də gənc əsgərimizin qətl olunması. İndi mən Sevil xanımdan bir az ətraflı, mən xahiş edirəm, heç kim efirə zəng eləməsin, mani olursun zəngə, Sevil xanım, Sevil ana ilə bu günlərin bizim burada apardığımız bu söhbət əsnasında biz növbəti bir dəhşətli bir qanlı cinayətin üstünü açırıq. Ona görə də xahiş edirəm, efirə zəng eləyib, deməli, Sevil ananı danışıram, mani olmayın. Sevil xanım, siz bir də özünüzü təqdim eləyin. Əsəb olar, Sevil Əlbalaq.
Əsadova Sevil Əlbala qızı. Həsənova. Həsənova, üzr istəyirəm, Həsənova. Övladınızı təqdim edin, adın, soyadın, atasının adın. Həsənov, Yavər Valehoğlu. Həsənov, Yavər Valehoğlu. Valehoğlu, bəli. Siz Yavər xidmət edirdi harda? Beyləqan rayonunun 006 nömrəli hissədə. 006 nömrəli hissədə xidmət edirdi. Bəli, bəli. Orada nə qismində xidməti? Əskəri idi, maxi idi? Yox, yox. Adicə sıravi əskər. Sıravi əskər idi. Nə qədər bəli, xidmət edəndən sonra qətl olundu? Bir il. 9 ay, bir il daha. Hə, öz ad günündə mənə hədiyə göndərdilər. Hə, dünyası dəyişən günü ad günü olubdu? Yox, elə belə 7-si ad günü olubdu. Vay, vay, vay. Necə... Ay 21-i rəhmətə getdi. 29-u da ad günü idi. Necə qətlə getiriliblər, bən niyə qətlə getiriliblər? Onu onlardan bilmək lazımdır, mən bilmirəm. Onu uşaq zəng eləyib, həmişə narahatçılıq eləyirdi ki, yəni puls deyirlər, əskərlərə əziyyət verirlər. Mən dediyim kimi, əskərlərdən xanım kimi istifadə eləyirlər. Cürbəcür dəhşətli şeylər orada görürlər. Necə, bir dəqiqə Sevil xanım, bir dəqiqə üzr istəyirəm. Bəli. Əskərlərdən xanım kimi istifadə eləyirlər. Bəli, bəli. Hə, yəni, Yavər bu şeylərin şahidi olub. Şahid məlumatı olub da bu barədə. Görüb. Ay, görüb. Sonra onu döyüb, salçasına girdədiblər. Ağır vəziyyətdə olub, əlimdə kağızım da var. Kim bunu deyib? Salçası mayorunun əlinin. Həmən orada uşağı girdədiblər. Qospitala göndərməyiblər. 3 gün o uşağı döyüblər orada. Ki, bizdən nəsə açıb danışarsan ki, bilməsinlər. Yəni, bunlar var. Mən sübut da var, əlimdə ərzən də var. Hələ komandirdir, mavindir, bunların polkovnikdir, kim ki işləri aparır. Onların hamısının nömrələri də var məndə. Bütün Füzuli rayonunun da, bütün hamısının komandirin də, mavinin də, hər bir şeyinin var. Əskərlərdən yəni, qadın kimi istifadə eləmək Sevil xanım. Yəni, kütləvi şəkildə olub ki, bunu məlumat olduğuna görə... Birisi, uşaq dedi ki, yiyib içirlər axşam olanda. Sonra da orada onların əlavısı olur 5-6 əskər. Kimin lazımdır, gedib əskərləri gətirirlər onların yanına. Ya, bu nə dəhşətdir biz belə? Mən bilmirəm, buna biz... Yəni, bizdə o vaxtlar əskərdən... Bilmirəm, nə kimi istifadə edilmişlər, bilmirəm. Mən çox şeylər görmüşəm, intazı adam özünki ilə, gərək maraqlanma, qıraq ki mən, yox, qıraq ki də mənim balandır. Yəni, bunlar belənkinə bir hərəkətlər edir, zora girib var. Hə, Yavər də, deməli, Yavər də bunu bildiyinə görə orada qətl ediblər bunu. Yəqin ki, şahidi də şahid olunur. Mənə hələ dedi ki, mama, uşaqları əskər bıraxma. Uşaqları əskər bıraxma. Vay, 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 vay. Özü də elə belə uşaq olmayıdı. Neçə il idmanla məşğul olub. Belə deyim ki, o tək adamın işi döyür ki, bir uşaq vursun, döysün. Nə oynasınlar. Alın. Bəli, bəli, biz sizi dinləyirik. Mən açığı şoka düşmüşəm. Birisi Sevil xanım, mən elə bir ki, mən bilmirdim, yəni bu dərəcədə belə... Yəni bu 17 ildir. 2002-də gedir də bu əskəriyə. Yəni gör, neçə ildir. Hə, hadisə də olub 2003-də də onda yəqin ki. Bəli, bəli. 2002-də əskəriyə gedir də oktyabrın birində. 2002-nin oktyabrında gedir. Oktyabrın birindən gedir əskəriyə. Məsuliyyətə cəlb olunan kim idi bəs? Məsuliyyətə cəlb olunan Sançastın elə bir Emin Əlioğlu. Şirin oldu Emin Əlioğlu. Hə, onu niyə bə məsuliyyətə cəlb eləmişlər? Onu, o boynunu almışdı. Demişdilər, boynuva al. İndi mən ərzə var əlimdə də məsuliyyət təqdim eləyəcəm. Bəli. Onun yazdıqlarını. Yəni deyiblər, boynuva al. Güya ki, sən səhlənkarlıq eləyibsən, onu hospitala göndərməmişsən. Və ki, səhlənkarlığa görə buna 4 il iş verirlər.
Amma fakt mən onunla görüşəndən sonra heç deyirsiniz o tərəfə getirsiniz, mən bu tərəfdən bıraxdılar. Çünki biz yoldaşımdan o yer qalmadı gedək ki, biz güdürdük. Hara biz gedirdik onlarda, əllərində diplomat girirdilər ona. Hara Semaşqada eksumasiya elək Semaşqaya oğlunun başına atıranda əllərinin başı getdi. Başına atıranda həmən orada da diplomatla girdilər ora. Amma fakt, indi mən sizə şəkilləri göstərəndə siz görəcəksiniz ki, onun başının ortasında nə burada yırtıq yeri, sonra onu elə bil, nə bilim, bardan dikənləri, yun bardanları, qalın-qalın saplardan onun başının ortasında hamısı var. Səti ağzının dişləri yox. Hamısı əlində mənim faktlar şəkilləri. Öz ağda, özü də onu elə bir adam çəkib ki, özü də əsgər oldu. Qorxdu onu yuyanda çəkib. Onu da mənə dedi ki, xala, mən 40-ı çıxarmaq sonra gətirəcəm, bizə işgəncə verilməsin. Həmən məhəllədə uşağı gətirəndə 5-6 əsgər gətirmişdilər. Onlarda başqa çastım əsgərlər idi, heç belə şeydən xəbərləri yox idi. Yəni, uşaqları dəyişmişdi ki, uşaqların heç nədən xəbəri olmaz. Gətirib qoydular, yoxa çıxdılar. Bu meydi kim gətirdi, hava bizim başımız qarışdı, hamısı aradan çıxdılar. Əsgəri belə yola salırlar, belə gətirirlər. Yəni, bu kəskin ürək damar çatışmaması hümən gələndə belə olur. Komandirin ürəyi getdi, o biz tabutu açanda, karokkanı açanda. Çünki vurma faktarı var idi. Bir-bir çəkilişdə kasetdə əlimdə var. Kim idi, komandir kim idi bə? Zəfə Babayev. Vəfa Babayev? Zəka. Zəka Babayev, aha. Zəka Babayev, komandir. Zəka Babayev. Bəs siz öyrənə bildiniz ki, yavəri kimlər qətlə yetiriblər? Qətlə yetirmək, onu döyüb qətlə yetiriblər. Valla, desəm, Zəka Babayev deyir ki, mən həmən günü orada olmamışam. Amma bilmirəm, indi bax, bunların üçünün əli ilə olub. İşi də Cəfərov, Ramiz Aydınov idi, kim idi, hədə prokuror, rəsul. Cəfər polkovnik idi, hərbi prokurorluqda. Heç düzgün də aparmırdılar, düzgün də aparmırdılar. Heç düzgün aparmırdılar. O, tibbi məntəqədə işləyən adam ki, var idi, o məsuliyyətə cəlb olunan. Bəli, sonra bəli. Siz ondan görüşə bildiniz, o məsuliyyətdən, o azad olunandan sonra? Görüşdük. Aha. Onun anasıyla da görüşdük, yəni nə cür görüşdük? O, dedi, məni döyürlər, qorxuzurlar. Yəni, mənə hər sözü açıb danışa bilmirəm. İndi də bax, yeri gəlsə adam tutub onu gətirib dindirə də bilər də. Yəni, Bakıda qalırlar onlar. O özü cavab verdi ki, biz mənə dedilər belə-belə səni qutaracaq. Mən də dedim, mən də səni qutaracaq, sən nə cür olub, onları yaz ver mənə. O da içərdə idi, yazıb vermişdi. Həmən o əlzə, həmən o yazdığı kağız mənim əlimdədir, bu dəqiqə əlimdədir. Yəni, nə ifadələr yazıb, nə tər olub, kimin əli ilə olub, kim deyib ona belə yaz, kim deyib ona yollama, hospitala. Yəni, bax, bunların hamısını, yəni bizim ailəmiz var, bizim uşaqlarımız var, sən cavansan, bizim uşaqlarımız yetim qalar, sən boynuva al, əgər boynuva almasan, bax, bu kağızda qalır, bıçaqla səni öldürəcək. Bax, indi mən sizə göstərəcəyəm əlzəni. Həmən əlzədə bu sözlər var da, indi mən hamısını oxumağa, məsələn, məhdudiyyət var da. Aydındır. Yəni, bunların hamısı var. Özə, bu 40-39 istili ilə bunu nə dərəcədə hospitalda, sançasda saxlamaq olar? Bu mütləq hospitallığıdır. Deyir, oranın bir böyüyü var idi, bilməyən, yadımda saxlamamışam, bəlkə oxusam da böyle yazıdır. Kimsə gəlib, pavronu olub, qayıdıb, bu gün istiliyidə olan bu niyə zarıyır, qayıdıb ki, istiliyi var, deyib, bunu göndərin hospitala, niyə göndərməlisiniz? Sonra açıb izini, qayıdıb bu sertifikatı niyə bu gündədir? Həmən əvvə yazıb, ha, oğlan. Ki, bunun sertifikatındakı nədir? Deyib, heç nə, istiliyi çox idi, aydınmaqdan ötürü üzünə vurmuşuq. Yəni, o vəzifəli adam, pagonlu adam bilmir, kimdədir, döyülmədir. Yəni, şimdəni elə vurublar ki, sifətini pastadıblar ki, ya aynısın. Yaxşı, bunu döyüb kravatın altında niyə gizlədirlər?
Yəni bir əskərin, ona görə əskər buraxmırlar da, millət əskərin. Mənə də yalvarırdı ki, mama əskəri uşaq göndərmə, qardaşlarını göndərmə. Aydın da Sevil Hanım. Oldu, oldu. İnşallah biz görüşərik. O sənədləri də saxlayın. Sağ olun. Allah bir daha rəhmət eləsin. Şəhidlik də verilməyib də yəqin ki. Yox, yox. Elə bunların hamısını dəlil, sübut dəqiq olsa mən də biraz sakitləşdirərəm. Buna necə bir şahid, şəhid adı verələm. Çox məsələn, mən ki, o qərbin, mən sağlığım da düzəldərəm. Aydındır. Allah rəhmət eləsin. Səbirli olun, Sevil xanım, səbirli olun. İnşallah görüşərik. Başqa bir deyəcəyin, Sevil xanım? Danışa bilmədi. Danışarıq. Oldu. Danışa bilmədi, ana danışa bilmədi. 18 sən gözün kipriklərinlə od götür, övlad saxla, apar ver bu vəhşilərin, bu iynət, bu cəlladların əlinə, onlar da aparsınlar sənin övladını. İndi təsəvvür edin ki, əsən vətənləri, mən bilmirəm Sevil xanımın dediklərinə bu, hardan yanaşaq, necə bu xalqı biz necə başa salaq, necə biz bunun bax o beyninə yeridək ki, sənin övladlarını apar, baxın ha, deyir, yeyirlər, içirlər, sonra deyirlər, deyir, əsgərləri gör, əsgərdən deyir, qadın kimi orada istifadə edirlər. 2003-cü ildə kütləvi şəkildə Beyləqan korpusunda